Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Belə bir gözəl havada yeni təmirdən çıxmış. Daha doğrusu hələ təmiri tam tamamlanmayıb. Sadəcə çöl fasadı bugün tamamlandı deyə istədim elə ilk mən təqdimat edim. Çünki bilirəm ki, hazır olmamış bu ev artıq satılacaq. Evdə təmirə aid son tamamlanma işləri gedir. Nə işi qalıb deyim sizə. Laminat, divar çağızı və qapılar qalıb ki, vaxtında gəlsəniz, öz zövqünüzə uyğun rəng seçimin edə bilərsiniz. Dəyərli izləyicilərimiz, satış bazarında bu qiymətə belə bir gözəl, geniş əhatəli sahəyə malik olan ev yoxdur. Qiymətin bəri başdan açıqlayacağım. 62 min manata torpağın çıxışından əlavə evin də qutucası var ki, ipotekaya tam yararlıdır. Məktəbin düz arxasında avtobus dayanacağı ilə evimizin məsafəsi maksimum halda 100 metrədir. Baxın, yola bu qədər yaxındır və onu da qeyd edim ki, dəyərli izləyicilərimiz, bir daha vurguluyum, kommunallar qaz su işıq mərkəzləşdirilmiş kanalizasiya sistemidir və kərpiç tikili deyil, daş tikilidir. Yaxınlaş Elvin bəy, zəhmət olmasa. Həyətin komitidir döşənilir, əkin üçün yetəri qədər yer saxlanılır. Fikirləşirdim ki, bura bisetka nəzərdə olunardı. Yəni, buranı bu qədər, belə deyim də, əkin sahəsini bura kimi gətirməzlər. Burada gözəl bisetka edir. Sonradan baxdım ki, ev sahibi, baxın, burada belə bir gözəl elə evin qabağında fikirləşib bu hissə. Çox da səliqəli bir iş görən adamdır ev sahibi, yəni gəlib özünü canlı şahidi olasınız. Və evdə ən çox xoşuma gələn bir şey kürsü deyil də, bax, gəlin bura zəhmət olmasa, ən azı bir 10 baş hündürlüyü var. Bax, mənim boyum 1,80 m-dir, 1,80 boyum var, gördüyünüz kimi rahatlıqla burada ayaq üstə qala bilirəm. Tikiliş də yenə deyirəm, görünür, millərin atılmağına baxın, heç 40 santı da deyil, 30 santıdan bir mil atılıbdır. Və yaxınlaşırdım bəy, gördüyünüz gibi bu hissələr ağlaydaşlarla döşənilir. Bir daha vurgulayıram, ipotekası hazır olan şəxslər yaxınlaşa bilərlər, çünki qupcası var. Torpağın çıxışının əlavə evin qupcası var. Bu hissədə belə bir gözəl teras, baxın gördüyünüz kimi. İstəsəniz buranı bağlaya da bilərsiniz, açıqda saxlaya bilərsiniz. Bir bəyənmədiyim bir şey olub, onu sizə deyim. Bax, bu hissəni, bax, bura mətbəxtdir. Kaş ki, buranı qapılı pəncərə qoyulardı ki, bura keçmək üçün. Keçək evimizin istəqdimatına. Otaqların bölgüsü dəhliz vasitəsilədir. Gördüyünüz gibi, hal-hazırda malyar işi gedir. Ağardılıbdır, bir təkinə qalıb, divar kağızı, laminat və qapılar seçim edə bilərsiniz. Yaxınlaşırdım bəy. Ağrıca divar kağızları alınır. Gördüyünüz kimi, divar kağızlarımız alınır, gözəl rənglər seçim olunur bu evdə. Axı mən neyləyim? Yaxınlaş. Gözəl qonaq otaq və qonaq otağın fikir verin zəhmət olmasa, gözəl. Spotlar yığılır, pəncərələr, şəbəkə pəncərələrdir. Hər pəncərənin altında gördüyünüz kimi kombi xəttləri çəkilibdir. İstədim mən, yəni kombi sistem olacaq və qonaq otağımızla üzbəüz yerləşən mətbəximiz müş olsun mənim. Çox da dərindən göstərmədim, yəni belə göstərib bəs edəyim. Və yataq otaqlarını, bura valideyn yataq otaq var, maşallah olsun, işıqlı bir evdir. Hər birinin tabanda figuru yığılıb, spotlardır. Və sonuncu yataq otağımız. Ümumilikdə 3 otaqdan ibarət 62 min manatla təklif olunur. Bax, gördüyünüz kimi bu otağında divar kağızları bunlar. Yəni, açıq rənglərdir və evi boğucu rəngli deyil. Sonda olaraq, evin 500 nədir? Sonda olaraq, sanitar qovşaq ki, baxın, yığılıbdır, tam hazır. Evimiz haqqında ümumi məlumatı bir daha çatdırım sizə. Belə buradan. Abşeran rayon Masazır qəsəbəsi 6 nömrəli məktəbə yaxın avtobus dayanacağı ilə maksimum halda 100 metr məsafəsi var. Bir də həyat yanı sahəni göstər, gör necə bir geniş sahəsi var. İpotekaya yararlıdır, qaz, su, işıq hamısı tam hazır. Ətraflı məlumat üçün 070-330-90, 055-558-51-58 nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür.